artıq üçüncü sinifdən demək olar sevgi, məhəbbətim daha çox almışdı. Uşaq vaxtdan futbol oynamışıq, belə deyək. Amma daha istəkli olmağın, daha sevgimin daha çox olmasının, belə deyək, yaşımın o yerə çatma tərzi var idi ki, sevgi, istək futbola daha çox olurdu. O da orta məktəbdə, artıq üçüncü sinifdə oxuyurdum, küçədə futbol oynayırdıq uşaqlarla, məhlə futbolu deyək. Biz məhlə futbolu demişik, yəni ki, məhlədə öz aramızda futbol oynayırdıq, məktəbdə futbol oynayırdıq. Belə zaman o vaxt ki, başqa cür idi. Yəni ki, bizim dönəmdə futbol istəyi, sevgisi hər uşaqda var idi. Elə mən də həmçinin birisi idim. Elə o vaxtda belə futbola sevgim, istəyim elə 3 yaşımdan, demək 3 3-cü sinifdən demək olar ki, daha çox belə meylləndim, daha çox futbola istəyim oldu ki, futbolçu olum, böyüyəndə futbolçu olmaq istəyirdim və belə-belə futbola yazılmaq, məktəblər var idi. Yəni ki, o vaxtda da belə deyim, biz biraz SSR dönəminə düşdük. Həmin o zamanda da futbol məktəbləri var idi, məsəl üçün müəllimlər var idi, gedirdik, yazılırdıq futbola. Mən də getdim elə biri, mən də elə futbola yazıldım, gedirdim, amma düzdür, yazıldım, evdəkilərin xəbəri yox idi, nə atam, nə anam bilmirdi. Yəni, o vaxtı belə deyək, daha istəyəkli idilər ki, uşaqları savadda olsun, oxusun, yəni bir peşəyə sahibi olsun. Mənim ailəm, məsəl üçün, atam sənətkar olub, anam evdar qadın olub. Və yəni, biz, belə deyək, anam da həməşə istəyərdi ki, bir oxuyum, ya peşə sahibi olum, futbol nədir, futbola nəyə görə gedirsən. Daha doğrusu, buraxmırdılar, qoymurdular, amma gənə ki, olsa gizdin gedirdim, gəlirdim, biləndə məni döyürdülər. O vaxtı da döymək, bilirsiniz necə döymək, yəni belə şillə vurmaq deyildi. Paltar, belə deyək, rezin şapalaqlar olurdu paltar çırpmaq üçün. Onunla el olurdu, nar çubuğunla biləndə. Çünki məni daha doğrusu görürdü ki, oxumağa da meylim elə deyil, amma deyirdi, xatəbə atanın sənətini, peşəsini örgən, ona yönəldirdilər, futbola buraxmırdılar. Yəni, belə, amma ona baxmayaraq, yəni mən bu peşəni, bu futbolu sevdim və bu peşənin dalınla düşdüm. O boyda təsir, o boyda məsələn, təzik olmağına baxmayaraq. Gecə günüz döyülsəm də, çətin də olsa mənim üçün, amma bu futbolu sevdim və futbolun arxasında gedim. Peşəkar futbola demək olar ki, belə deyim, bizim, mən yaşadığım Tovuzdakı ev, artıq demək olar ki, 10 metrə məsafəsi var idi stadionla. Necə bu bizim Baksel, Gözəl Baksel Arenada olan kimi belə zdaniyalar var, orada da bizdə, Tovuzda. Elə orada yaxın olduğuma görə, orada bizim o zamanlar məhsul komandası var idi, Peşəkar Futbol Klubu. Böyük yaşlılar idi. Elə hər gün demək olar ki, onların məşq olan zaman gedirdim, onların məşqinə baxırdım, top daşıyırdım onlara. Belə-belə artıq belə deyək, mən də aşağı yaş qruplarında futbola başlamışdım, oynayırdım və belə-belə demək olar ki, bir gün orada mənim müəllimim belə deyək, həm öz müəllimim idi, mənim şagird idim, futbolçu kimi onun məktəbində, onun yanında futbola başlamışam, elə məni o cəlb elədi məhsul komandasına. Yəni, artıq 15 yaşım var idi, mən o komandayla, peşəkar komandayla bir yerdə məşqlərə zadda başlamışdım. O zaman məhsul komandası idi, orada başlamışam. İlk peşəkar komandam Turan olub. Yəni ki, bilirsiniz də, müstəqilliyimiz yaranandan sonra məhsulu Turan komandası ilə əvəz edilərdir. Turan komandası yarandı və mən artıq Turan komandasında peşəkar futbolçu kimi kontrakt bağladım və peşəkar futbolçu kimi orada çıxış eləməyə başladım. Mən belə deyim də, 93-cü ildə, 92-ci ildən Turan futbol klubunda, peşəkar futbol klubunda kontrakt bağladım və 3 ilə yaxın Turanda oynadım. 3 ildən sonra, demək olar ki, 95-ci ildə artıq Kəpəz futbol klubuna dəvət aldım. Kəpəzdə başladım futbol kariyerimi.
bir demək olar ki 2000-ci illərə qədər Kəpəz futbol klubunda çıxış etdim. 2001-ci ildən 2000-2001-ci il mövsümündən artıq Şəmkir futbol klubuna dəvət aldım. Orada davam elədim. 2002-ci ildə özünüz də bilirsiniz ki, 2002-ci ilin sezonunda bir balaca Azərbaycan futbolunda belə deyək, futbol çempionatımız dayandı. Dayanmaqdan əlavə də çempionat, daxili çempionat var idi. Amma belə deyək, UEFA-dan, FIFA-dan bizə belə deyək, şey qoymuşdular da, yəni ki, icazə vermirdilər. Çünki problemlər çıxdı, o vaxt Fuad Musayev dönəmi idi. Biz uca artıq demək olar ki, futbolçu kimi həm millinin üzvü idi, istəyirdik ki, klublarda, məsəl üçün, Peşəkar futbol klublarının birində çıxış edək. Elə oldu ki, milli komandayla İrana getdi, İranda oynadıq və oradan dəvət aldım maşın sazili komandasında. Demək olar ki, 2002-ci il, 2003-cü ildə mən artıq 2002-ci ildə artıq daha doğrusu maşın sazidə İranda kontrakt bağladım, orada davam elədim. 2003-cü ildən demək olar ki, 2002-ci ilin mövsüm qutardı orada, geri döndüm. Geri dönəmdən sonra mən artıq eşitdi ki, klublarımız UEFA qəbul edir, icazə verir oynamağa. Biz mənə dəvət gəldi, Vidadə Əhmədov, Köhnə Turan futbol klubunun prezidenti, demək olar ki, artıq Neftçi futbol klubunda rəhbər kimi işləyirdi. Günün bir günü mənə zəh gəldi ki, elə mən İrandan qayıdan, bilmişdi ki, mən İrandan qayıtmışam, mənə zəh gəldi ki, bəs səni Neftçiyə dəvət edirək, istəyirsiniz Neftçidə oynamaq. Mən məmnuniyyətlə qəbul elədim və Bakıya gəldim, görüşdük. Söhbət elədik, razılaşdım. Özünüz də bilirsiniz ki, hər bir futbolçunun arzusu istəyirdi ki, Neftçidə çıxış eləsin. Neftçi bizim flagmandı. Hər bir futbolçu, indi bilmirəm, ola bilər Neftçi klubunda oynamaq hər bir futbolçu üçün həqiqətən də əl çatılmaz bir komanda olub Neftçi həmişə. İndi də elədi. Artıq biz o zamanlar, məsəl üçün, Turanda oynayanda, Kəpəzdə oynayanda, Şəmkirdə oynayanda baxmayaraq ona ki, məsəl üçün, titullu komandalar olub, Şəmkir, Turan, Tovuz. Yenə ona baxmayaraq, arzumuz, istəyimiz Neftçidə oynamaq və Neftçi flagman kimi bir komandada, belə deyək, həm onun maykasını yenilmək, həm onun şərəfini qorumaq bizim üçün arzu olunan bir şey olub ki, biz arzu edirdik ki, belə bir klubda oynayaq, belə bir klubun şərəfini qoruyaq. Neftçidə İlk oyun anlayışı olmayıb. Çünki nəyə görə? Çünki Neftçi elə bir komandadır ki, elə bir klub olub bizim üçün. Yenə deyirəm, bu flagman olaraq oradakı bütün oyunlar bizim üçün həmişə dəyərli olub, istəkli olub, həmçində başqa klub. Amma Neftçi tamam başqa idi. Neftçidə oynamaq, Neftçidə Neftçiyə cəlb olunmaq, Neftçiyə düşmək, Neftçidə oynamaq. Neftçidə bütün oyunlar bizim üçün bugünə qədər də yadda qalır, bugünə qədər də yaddaşlarımızda qalıb qalacaq. We'll be right back.
Artık 2005-ci ildə biz çempionluq yaşadıq. Ondan sonra belə deyək, hər bir futbolçu kimi mənim də kontraktım artıq başa çatmışdı. Elə oldu ki, ya belə deyək, mövsüm bitəndən sonra çempionluq yaşadıq. Bizi bazıya dəvət elədilər, biz yaxınlaşdıq hər bir futbolçunu. Necə kontraktı qutarıb, mənimki də qutarmışdı. Kiminləsə kontraktı uzatdılar, kiminləsə uzatmadılar. Amma bir futbolçu kimi bunu deyə bilərəm ki, yəni mən Neftçi üçün lazımlı bir futbolçuydum, qapçıydım və istəyirdilər də o vaxt ki, rəhbərimiz mənim Neftçidə qalıb, kontraktımı uzadım və Neftçidə də davam edim. Amma baş məşqçi Ağasəlim Mirzabadov dönəmi idi, yadınızdadırsa, o tək məni yox, bir neçə futbolçuya qarşı da belə deyək, haqsızlıq elədi, necə haqsızlıq elədi, əməyimizə dəyər vermədi, biraz bizə qarşı biraz başqa cür yanaşdı indi. Necə deyərlər, mən indi özüm də hərdən özüm-özümə sual verirəm ki, halbuki o Ağasəlim Mirzavadovu, bir 5-6 futbolçu var idisə, onu da bir mən idim ki, onu Neftçi Futbol Klubuna bir baş məşqçi kimidir, belə deyək, klub rəhbəri bizdən ölkənə də mən də demişdim ki, bəli, Şəmkirdə işləmişik bir yerdə, bir məşqçi kimi bugün Neftçiyə layiq məşqçilərdən biridir ki, dəvət eləmək olar. Amma sadəcə olaraq, həmən ili, bilmirəm, öz müəyyən şəxsi prinsiplərinə görə bizlərə qarşı belə hərəkəti oldu, belə davranışı oldu və kontraktımı uzada bilmədim. Amma sadəcə olaraq bir şey də vurğulayım ki, mən orada yenə o sözü dedim, komandadan ayrılanda, dedim rəhbərliyə ki, inşallah mən bu Neftçi Futbol Klubuna yenə qayıdacam və yenə burada olacam, amma bu Ağasəlim Mirzabadov olmayacaq. Elə də oldu. İkincildən sonra ayrılandan sonra olimpika keçdim. Olimpikdən sonra karvanla kontraktım var idi. Kontraktım ola olan Neftçidə mənə dəvət gələndə mən artıq belə yenə deyim, bir sevincimin həddi buludu yox idi. Düzdür, həmən vaxtı Qurban Qurbanov artıq baş məşqçi idi. Mən onu kontraktım ola ola karvanla belə deyək. Hələ kontraktım var idi 6 ayda. Rəhbəri sağ olsun məni qırmadı, Cavanşir müəllim. Xahiş elədim ondan ki, bəs mən Neftçiyə qayıtmaq istəyirəm, mən Neftçidə oynamaq istəyirəm, mənə dəvət gəlib. Mən o kontraktı orada razılaşdıq, mən gəldim Neftçiyə və Neftçi ilə davam elədik. Həmən ildə çempion ola bilərdik, düzdür, haqqımızı belə deyək, yedilər, hakimlər, belə deyəm, həmən oyunda hakimlər bizə qarşı çox haqsızlıq elədi, o çempionluğu yaşaya bilmədik, ikinci tutdum. Ondan sonra, belə deyək, komandanın baş məşqçisi Qurban müəllim gedəndən sonra Petrojela gəldi, onunla davam elədik. Bir qısa müddət Petrojela işləyəndən sonra, onunla da yollarını komanda ayırandan sonra Dimyanenko gəldi. Dimyanenko dönəmində də komanda, belə deyək, oyun ərəfəsi idi, oyuna hazırlaşırdıq. Biz qalırdıq ambasadorda. Həmən zaman bizim baş məşqçi bizə profesional futbolçu olmuş, özü biri, özünüz də bilirsiniz, SSR-i vaxtından uzun illər SSR-in kapitanı Dinamo Kiyevdə futbol oynamış birisidir. Belə bir axşamlar, məsəl üçün, sərbəstlik verərdi bizə. Deyərdi ki, məsəl üçün, oteldə, məsəl üçün, oturub, otaqda oturmaqdansa, məsəl üçün, yatmaq vaxtına qədər hər bir futbolçu azaddır, gedib gəzə bilər, otura bilər harada istəsə. Şərt o deməkdir ki, otağa elə yemək yedin, ucundan sonra gedin, otaqda oturun, yox. Yəni, qapanmayın da, sərbəstlik olsun, sabah ki, oyuna məsəl üçün, rahat hiss eləyəsiniz özünüzü. Belə bir yanaşması var idi. Həmən günü də mən
Və mənə kimi bir neçə futbolçular rahat şəkildə, məsəl üçün, belə deyək, çıxıb gəzirdi, çay içirdi, otururdu, söhbət edirdi. Elə oldu ki, mən oturub çay içirdim dostlarımla. Çünki baş məşqçinin artıq bizə dediyi sözdür və saat 12-dən sonra yatmaq vaxtı, ancaq 12-də otaqda olmalısın. Saat ardısı olardı, 11-12 işləmişdi, mənə zəh gəldi ki, bəs belə-belə, uşaqlardan bilmirəm kim idi, səhv eləməsə, İqır idi ya kim idisə, səhv eləməsə, mənə zəng elədi ki, sroşlu şeyə gəldi, otelə, nəsə var, nəsə problem var. Mən də gəldim, gələndə bu moment holda baş məşqçi ilə Ramin Musayev dayanıb, söhbət eləyirlər. Mən də girdim içəri, mənə sual döndü, mənə sual verdi ki, hardan gəlirsən? Dedim ki, bəs burada oturmuşdum, çay içirdim də. Bəs başladı ki, o bəs sabah oyundu, niyə belə? Dedim, baş məşqçi saat 12-dən sonra hər kəs otağında adı boy. Yəni, icazə verib. Nəsə, biraz belə deyim də, bununla gördüm ki, artıq spor eləyir. O, sağ olsun, yəni, Dimyanika, yəni, futbolçu kimi, məşqçi kimi həmişə futbolçuya diqqət qayğı yetirib. Orada da o Ramin müəllim dedi ki, bu futbolçu sərbəst saat 12-də ola bilər otağında. Bu dəqiqə istəyir, haradan gəlir gəlsin, mənim üçün problem yoxdur. Əsas odur ki, futbolçu rahat olsun. Biraz spor elədilər bunlar. Spor eləyəndə mən artıq gördüm, başa düşdüm ki, burada nəsə başqa şey var. Həmən moment məni demək o Ramin söndü ki, nə bəs Ramin müəllim daha doğrusu söndü ki, bəs yox, olmaz, cəzalandırmaq lazımdır. Belə, o dedi ki, problem yoxdur, demirsən, komandadan kənarlaşdır. Belə, komandadan təzədən və bu yolla, bu formu mən komandadan uzaqlaşmışam. Küncdən zərbə yerinə yetirilir, qapıya doğru zərbə və Seyyid Məhəmmədov komandasını... Olimpikin hücumu Ramin ötürməsi, Xaqani Məhmədov, cərməyədə çoxdur, Xaqani Məhmədov, zərbəsi və Hüseyin Məhəmmədov yerlə canlı sərd qurub, cərməyədə doğru ötürmək hücum davam edir və Hüseyin Məhəmmədov yaxşı oynadı, Yaşar Abuz... Açığı mən elə istər keçirdim ki, əlbəttə ki, o istər mənim üçün çox, necə deyim, yaxşı istər deyildi. Mən özüm də pis olurdum ki, mən bu komandada əməyim olub, bu komandada illərimi vermişəm, belə bir komandanı niyə tərk eləməliyəm? Yəni, profesionallıq baxımından yüksək səviyyədə olan bir klubumuzdur Neftçi. Mən inanıram da ki, indi də elədir, ondan qabaq da elə olub. Çünki bu flagmandır, yəni belə yanaşma biraz düzgün deyildi. Belə bir formada, məsəl üçün, futbolçuyla vidalaşmaq, futbolçunu yola salmaq, heç bir, məsəl üçün, belə deyək, problem, qəbahət, qlobal bir problem deyildi bu. Belə getdim, gedəndən sonra çox pis oldum, pisimə gəldi ki, kim-kim özü də Ramin müəllim. Məsəl üçün, mənə Dimbolə özü də mənlə uzun illər bir komandada işləmişik, uzun illər bir yerdə sevincimiz, kədərimiz bir yerdə olub. İndi rəhbərdir, demək də olmur ki, mən niyə belə şey elədim. Olur da, futbolda indi belə şeylər olur, adana başa düşüləsidir, amma... Çox pis oldum, həddindən artıq pis oldum. Mən istərdim ki, Neftçidə uzun illər qalan və elə kariyeram Neftçidə qutarmaq fikrim var idi. Çünki artıq yaşım da, belə deyək, 37-37-yə yaxın yaşım var idi o zamanlar, 36-37. Mən istərdim ki, elə Neftçidə kariyeram qutaram, elə Neftçi futbol komandasına necə canla, başla futbolçu kimi xidmət eləmişəm, ondan sonra da qalıb o formu davam eləyəm, işləyəm. İndi yaqın ki, rəhbəri o zaman... Əlbəttə ki, öz dəyərli futbolçularına öz komandasında yeri verir. Bilirsiniz də, futbol elə bir kariyeradır, futbol elə bir işdir ki, ondan sonra başqa işdə məşğul ola bilmirsən. Ancaq ya məşqçi olmalısan, ya bir nəsə bir iş verməlidirlər orada o klubda, yəni ki, kluba xidmət eləyəsən. Belə ayrıldım, ayrılandan sonra təzədən standart futbol klubunda başladım futbolumu davam eləməyə. Orada da haradasa bir, demək, 2010-cu ilə qədər futbolumu davam elədim və 2010-cu ildən sonra futboldan, belə deyək, uzaqlaşmaq vaxtını
hiss eləyirdik. Nəyə görə? Çünki artıq özünüz də bilirsiniz, çox 2010-cu ildə həddindən artıq çox legioner futbolçular dəvət olunurdu klublara. Yerli futbolçulara belə deyək, inanmaz almışdı, ehtiyac mı yox idi? Belə bir şeylər yaranmışdı. Biz də hiss eləyirdik. Baxmayın, indi təcrübəli bir futbolçu gedib kimsə indiki kimi deyil. Biz o zamanlar bir futbolçu kimi, hansısa kluba dəvət alırdıqsa da, yəni futbolçuya sadəcə olaraq klub tərəfindən təklif gəlirdi. Yəni futbolçu gedib kimsə klubun qarşısında durub ona demirdi ki, məni yoxla və yaxud məni götür komandasına. Biz də həmən futbolçulardan biri idi. Məsəl üçün, mən has kluba getmişəmsə, məsəl sonra dəvət olmuşam. Yəni, mənə dəvət eləyiblər, mən getmişəm, razılaşmışıq, o klubuna da xidmət eləmişəm. Həmən zamanda artıq gördük ki, belə bir şey yoxdur. Müraciət eləməlisən, kimsə olmalıdır, yəni, kimsə vasitəsindən mi? Belə bir şey alındığına görə artıq dedim ki, bəlkə futboldan getməyin vaxtıdır. Sağ olsun Sadıq müəllim. Sadıq müəllimin dövrəmində artıq mən belə deyək, Neftçi futbol klubuna gəldim və məşqçi kimi fəaliyyətimi davam elədim. Dubeldə başladım işləməyə. Bir müddət bizim bir yerdə Çin-Çinə oynadığımız futbolçularla bir yerdə dubel Neftçinin aşağı yaş qrupunda dubeldə işə başladım. Və Zaur Tağzadə, İqor Getman, mən, bir də Elbrus müəllim. Demək, dördümüz başladıq Neftçinin dublində işləməyə. Bir müddət işlədikdən sonra yenə Neftçidən ayrıldım. Neftçidən ayrılandan sonra fikirləşdim ki, yenə də haradasa, belə deyək, bir klubda işləyim, bir yanda, yenə də gözlədim ki, haradansa bir dəvət. Gördüm, yenə dəvət yoxdur, yəni bu sahədə də. Təzədən yenə Neftçiyə döndüm, yenə də başladım Neftçidə işləməyə bir müddət. Sonra yenə Neftçidən ayrılandan sonra getdim 2013-cü ildə Arazın Naxçıvan futbol klubunda qapçı kimi futbolumu davam eləməyə. Bir müddət oynadım, artıq Araz Naxçıvan komandası Premier Liqaya çıxanda mən geri döndüm, gəldim Bakıya və açığı oturdum, fikirləşdim ki, yəni ki, bir məşqçi kimi davam edeyim. Yəni artıq həqiqətən də yəni, o belə deyək, fiziki güc, o İmkan vermirdi, yəni ki, istədiyin kimi futbol oynayasan, istədiyin kimi qapıda durasan. Yenə məşqçiliyə davam elədim, Neftçidə başladım təzədən işləməyə. Bir müddət işlədim, Sadıq müəllimin dönəmində yenə. Sadıq müəllim komandadan ayrılandan sonra, mən də ayrıldım komandadan, ondan bir ay, iki ay sonra mən belə ayrıldım. Yəni, yenə də xoş təsirat bağışlamayan bir formada ayrıldım. Siz yadınızdadırsa, onda komandanın rəhbəri Mübariz müəllim var idi, uşaq futbol məktəbinin direktoru idi, səhv eləmirəmsə. Bir də Elnur müəllim var idi. Komandaya təyin eləmişdilər, sonra Sadıq müəllim dönəmindən sonra elə o vaxtda da o var idi. Sonradan o rəhbər kimi çalışmağa başladı. Bir xırda bir məsələ ilə məni komandadan uzaqlaşdırdılar. Yenə belə deyim, nə olsa da, necə olsa da Neftçi mənim üçün Neftçidir. Neftçi həqiqətən də mənim futbol kariyeramda böyük tarix yazmış bir komandadır və Neftçi mənim üçün, belə deyək, klublarımızın içində bugünə qədər futbolda olan, yəni ki, kariyeramda olan o sevincli günün ən gözəli, ən yaxşısı, ən əl çatılmayan bir işi Neftçi futbol klubu ilə görmüşəm. Bilirsiniz, yenə deyəm, Neftçi ilə əlbəttə ki, bütün anlar mənim üçün önəmlidir. Bütün anlar deyəndə oynadığım oyunlar, bütün rəqiblərimiz. Ən belə deyək, əlbəttə ki, ən gözəli, ən yaxşısı Finikiyə qarşı qələbəmizdir. O əvəz olunmazdır. Çünki özünüz də bilirsiniz ki, həmən dönəmdə
bizim yaralı yerimiz idi ermənilər. Azərbaycanın hər köşəsində, Azərbaycandan qıraqda qalan vətəndaşlarımız, bütün Azərbaycanın xalqı üçün bu bayramdır. Belə deyir ötürəndə, nəyə görə siz özünüz gözəl bilirsiniz, düzdür, idman siyasətə qarışmamalıdır. Biz bunu siyasətə bağlamırıq. Sağlıq olsun, inşallah bizim müdrik prezidentimiz İlham Əliyevin sahəsində bizim torpaqlar da geri qalırır. Şükürlər olsun, bugün cənab Prezidentimiz cənab İlham Əliyevin siyasəti sahəsində 44 günə qələbə qazandığımız müharibəni bugün sevinclə hər birimiz qarşılayırıq, hər birimiz sevinirik. Həmən dönəmdə bu sevinç, bu istər başqa cürüydü. İndi artıq torpaqlarımız da azad olub, şükürlər olsun. Həmən dönəmdə bizim torpaqlar bizim düşmənlərimizin əlində olduğuna görə həmən qələbə bizə hava su kimi lazım idi. O bizim düşmənlərimiz, bugün də düşmənlərimizdir, söhbəti yox. Həmən günü bizim üçün ən vacib, önəmli şeylərdən biri də o idi ki, qalib gələk. Ya həmən günü də biz o qalibi, qalib olmaq üçün hər bir futbolçu məsuliyyəti hiss eləyirdi. Hər bir futbolçu alışıb yanırdı. Yəni ki, belə deyək də, futbolda belə bir şey olmamışdı. Yəni, belə bir yanaşma, belə istək, belə prinsipallıq. Bilirsiniz necədir, yaralı yerimiz idi. Ona görə bu şey həqiqətən də bugünə qədər yaddan çıxası deyil, çıxası da olası bir şey deyil. Yəni, bu qələbə bizim üçün ən, belə deyək, vacib, lazımı olan qələbə idi. Bugün də yaddan çıxmır, bugün də yaddaşlarda qalıb. Deməli, Neftçi futbol komandasının simvolik komandası belə görürəm. Qapıda mən, Cahangir Həsənzadə, soldan Ruslan Abbasov müdafiədə, ortada Rəşad Sadıqov, müdafiənin ortasında Rəşad Sadıqov, İqor Getman, sağdan sağ müdafiəçimiz orada oynaya bilərdi. Həmən o dönəmlərdə oynayırdı bizdən Mahir Şükürov. Sonra onunla rəqabət aparan futbolçularımız çoxdur. Yadları yadında qalmayıb, daha doğrusu çoxunun. Aporni kimi Emin Quliyev, sonra Tibloyev var idi. Sonra sağ Polzaşitnik Zaur Tağzadə. Orta xəttdə oynayırdı Vidadi Rzaev, sol pol zaşitnik Barec, el olurdu Agil oynayırdı, sonra canım sağ desin, Adamiya Padnapadaş oynayırdı, Adamiyanı görürəm orada, sonra hücumçülərdən Subaşeç, Qurban Qurbanov. Bir neçə oyuncular da var ki, hansı ki onların adları yadımdan çıxıbsa da, yəni ki, layiqli futbolçular var, düzdür, amma onlara da yəni, oraya əlavə eləmək olar, amma yenə də deyirəm, biraz yadımdan çıxıbsa onlardan da üzr istəyirəm, amma sadəcə olaraq gördüyüm futbolçuların, yadıma düşən futbolçuların çoxu layiqli idi Neftçiyə ki, onları dəvət eləmişdi, yəni simvolikimiz. Yəni, mən gördüyüm zaman dönəm güclə olan futbolçular bunlar idi. Siz həmən dönəmdə hər bir məşqçinin özünün, yəni belə deyək, öz futbol savadı var, futbol biliyi olub. Mən qapıcı olduğum üçün, yəni ki, bəlkə də mənim üçün onları belə deyək, güclü analiz eləyə bilmərəm, güclü nəsə onlar haqqında nəsə deyə bilmərəm. Amma sadəcə olaraq, mən bildiyim şey odur ki, Qurban Qurbanov daha
belə deyək, gənc idi, daha indiki futbola uyğun, müasir futbola uyğun taktika seçirdi, məşqlər keçirdi. Yəni Kazbek Aliyev üçün özünüz yəni ki onların sistemi Sovet futbol sistemi idi deyin, tamam başqaydı. Mənim fikrimcə elə o dönəmdə elə Qurban daha belə deyə müasir futbola uyğun məşqçi kimi fəaliyyətini davam edirdi. Biz ondan daha doğrusu çox şeylər öyrənə bilirdik. Siz necə idi? Ümumiyyətlə mən bir şey deyim də, yəni futbolda həqiqətən də indi fərqli yanaşma var. O vaxt tamam başqa yanaşma idi. Biz elə olurdu ki, komanda Neftçidən gedir söhbət. Biz neçə oynayanda belə bir-birimizlə danışa bilmirdik, danışmırdıq da, küsürdük. Çox həddindən artıq başqa bir yanaşma var idi Neftçidə. Biz hər oyuna qələbə üçün çıxırdıq, qələbə qazanmaq istəyirdik. Məğlub olanda özümüzə gələ bilmirdik. Çox pis, belə deyək. Daha çox günlərdən bir-birimizi danışdırmırdıq. Və belə bir hisslər var idi o zaman Neftçidə oynayanda. Qələbə sevinci də tamam başqa idi. Çox gözəl, abu-hava olurdu. Amma istəməzdik ki, yəni bilirsiniz necə, Neftçi komandası həmən dönəmdə ancaq qələbə üçün meydana çıxırdı. Hər oyuna qələbə. Qələbə olmayanda bizim belə deyə, əhval-ruhiyyəmiz çox aşağı səviyyədə olur. Həqiqətən də mən izləyirəm imkanım dairəsində, yəni belə deyək, elə olub oyun mən Baksel arenada gəlib canlı izləmişəm də, elə oyun olub televizordan izləmişəm, elə oyun olub yəni izləməmişəm də, amma həmişə fikrim Neftçi futbol klubunun yanında olub və həmişə onun qələbəsinə sevinmişəm, məğlubiyyətinə kədərlənmişəm. Mən necə Neftçidə olduğum dönəmdə Neftçini görmüşəmsə, bu gün də o Neftçini görmək istəyirəm. Bu gün də o Neftçinin qələbələrini, zəfərlərini bizim üçün xoşdur. Nəyə görə? Çünki biz də bu klubun biz bir parçasıyıq. Biz də bu klubda ən azından əməyimiz var. Biz Neftçidən qopa bilmərik. Çünki bizim gözəl günlərimiz, xatirələrimiz bu komandadadır. Ona görə də biz bugünə qədər də Neftçinin qələbəsinə sevinirik, məğlubiyyətinə kədərlənirik.